Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Rasil Xaznadzor dekabrın 16-sından Azərbaycanın bir müəssisəsinin Rusiyaya pomidor daşımasına icazə verib. Oxir24.com xəbər verir ki, qurumdan bildirilib ki, təqdim olunan analiz məlumatlarının nəticələrinə görə Azərbaycanın Qida Təhlükəsizliyi Agentliyinin zəmanəti altında Rasil Xaznadzor dekabrın 16-sından etibarən Azərbaycanın Xızı rayonu ərazisində yerləşən Agroterm MMC-dən Rusiyaya pomidor gətirilməsini mümkün hesab edib. Qərar Rusiya ilə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi arasında 9.11 və 14 dekabr 2020-ci il tarixlərində aparılan danışıqların nəticələrindən sonra qəbul edilib. Qeyd olunub ki, hazırda Azərbaycandan daha 2 istixana məhsulun idxalına icazə məsələsi nəzərdən keçirilir. Rusiya Federasiyasının Müdafiə Nazirliyi Qarabağın yenilənmiş xəritəsini yayımlayıb. Oxir24.com-un məlumatına görə, Azərbaycan ordusunun nəzarətinə keçdiyi bildirilən Xocalı rayonunun Şuşakənd kəndi yenidən Rus sülh məramlarını və Qondarma Dağlıq Qarabağ Respublikasının tərkibində göstərilib. Xocavənd rayonunun köhnə tağlar və Çaylaqqala kəndləri isə Azərbaycan Silahlı Qüvvələrinin nəzarətindədir. Xankəndində qondarma rejimin bayraqları indirilib. Oxu24.com redaktoru Azəz Sınaydan xəbər verir ki, bu barədə erməni telegram kanallarında foto paylaşılıb. Fotoya şərh yazan bir çox ermənilər yaxın günlərdə şəhərə Azərbaycan nəzarət edəcəyini yazıblar. Ukrayna Milli Antikorrupsiya Bürosu, ölkənin daxili işlər naziri Arsen Avakov və Milli Bankın keçmiş rəhbəri Valeriya Qontareva'ya qarşı cinayət işi açıb. Publikas xəbər verir ki, bu barədə Ukrayna Xəbərləri Agentliyi məlumat yayıb. Bildirilib ki, onlar Avstriyanın Minel Bank Aktien Gelshaft Bankında açılmış City Commerce Bankın hesablarında qanunsuz olaraq 62 milyon avronun mənimsənilməsi faktı ilə bağlı iş üzrə şübhələr sırasındadır. Belə ki, onların vəzifələrindən sui-istifadə etməsi ehtimalı var. Elə iş də Ali Antikorrupsiya Məhkəməsinin vəzifəli şəxsin səlahiyyətlərindən sui-istifadə maddəsi üzrə verdiyi qərara əsasən açılıb. İstintaq həmçinin City Commerce Bank'ın işçilərə qarşı da araşdırma və yoxlamalar aparır. Ordumuz işğal dövründə Ermənistana Zəngilan-Qubadlı istiqamətində qanunsuz irəli çəkdiyi dövlət sərhədini bərpa etmək istiqamətində addımlar atır. Oxu24.com xəbər verir ki, yeni antiterror əməliyyatı Zəngilan-Qubadlı istiqamətində ola bilər. Erməni telegram kanallarında yayılan informasiya bunu deməyə əsas verir. Qafandakı erməni hərbi birləşmələri Rusiya sülh məramlarının nümayəndələri ilə danışıqlar aparıb. Ermənilərdən beynəlxalq səviyyədə tanınmış sərhəd xəttinə uyğun olaraq Zəngilan və Qubadlı ərazisinə daxil olan hazırki mövqeylərindən bir neçə kilometr qərbə Ermənistan içərilərinə doğru geri çəkilmək istənilib. Rusiya sülh məramları ermənilərə xəbərdarlıq edib ki, çəkilməsələr bir neçə gün ərzində azərbaycanlılar hücum edəcək. Belə olanda ruslar buna qarışmayacaqlar. Həmçinin onu da bildirilib ki, ermənilər bu ərazilərdə qalıb müdafiə olunmaq istəyirlərsə, onlara heç nə deyə bilməzlər. Məlumatda bildirilib. Nikol Paşinyan Zəngilan-Qubadlı məsələsini soyuq başla həll etmək lazımdır açıqlamasına baxmayaraq, ermənilərin Nikolun dövründə qalma hərbi texnika ilə biz süniki müdafiə edəcək pozaları onların geri çəkilmə niyyətində olmadığını göstərir. Bu o deməkdir ki, növbəti antiterror əməliyyatı Zəngilan-Qubadlı istiqamətində olacaq. Azərbaycan-Ermənistan sərhədinin Laçın sünik ərazisindən yeni foto yayılıb. Baku və Soxu Azay Sınaydan xəbər verir ki, fotonu Ermənistan mətbuatı dərc edib. Şəkildə dalğalanan Azərbaycan bayrağından təxminən 20-30 metr məsafədə Ermənistan bayrağı görünür. Həmin fotonu təqdim edirik.
Hər həftə Yerablur hərbi panteonunu ziyarət etməyə artıq ailəmizdə bir qanun halına gəldi. Amma indi ora getməkdən qorxuram. Bundan sonra onlara nə deyim? Deyim ki, öz əlləri ilə hər şeyi məhv edən birinə hakimiyyətə gətirdilər. İki oğlu müharibədə ölən valideyn deyim. Siz addımlarınızla uşaqlarımızın məzarlarını ləkələyirsiniz. Heç olmasa buranı təmiz və müqəddəs qoyun ki, çirkli ayağınızın Yerablura girmədiyini söyləyək. Oraya gəlməyin. Başqa bir əsgər valideyni baş nazirə müraciətində bildirib. Şuşa rayonunun Qaladərə kəndində terrorçuluğa cəhd göstərən erməni işğalçıları tərk silah edilib. Redaktor az xəbər verir ki, sosial şəbəkələrdə paylaşılan məlumata görə 100-ə qədər erməni silahlısı Azərbaycan hərbiçiləri tərəfindən əsir götürülüb. Əsirlərin gəlişini əks etdirən fotoşəkillərdə Rusiya sülh məramlarının rəhbəri Rüstəm Muradovun olması təəccüblü məqam idi. Əsirlərin gəlişində Rus generalının iştirakı nə dərəcədə lazımlı idi? Və yaxud sülh məramı Rüstəm bizdən ötürü gəlmişdi Bakıya? Məncə yox, yenə də həmişəki kimi Rus niyyəti ilə gəlmişdi. Öz missiyasını ermənilərin könlünü xoş etmək üçün hər tərəfli genişləndirən general qırmızı xətti çoxdan keçib. Özü ilə 44 erməni əsir aparıb ermənilərə təhvil verən Muradovun İrəvan aeroportunda etdikləri yumşaq dillə desə həyatsızlıqdan başqa bir şey deyildi. Təsəvvür edin, səhər tezdən günə yaxşı əhval ruhiyə, gümrah başlamaq istəyən bir azərbaycanlı yeniklərdən xəbər tutmaq üçün hazırki reallığı nəzərə alanda həyatımızın ayrılmayan parçasına çevrilmiş sosial şəbəkəyə girir və Rüstəmlə Arayqın uzun müddətdir bir-birini görməyən canciyər dostlar kimi görüşünün videosuna baxır. Digər bütün günü bu təhqir videosunu unutmağa çalış. Bəli, təhqir. Bizim prokurorluğun axtarışa verdiyi əli neçə-neçə insanımızın qanına batmış əclaf xunta başçısı Araya Qarutunyanı qucaqlayan sülh məramlı bizi təhqir edir. Bizi saymadığını nümayişkarənə şəkildə göstərir. Hər cəhdlə Dağlıq Qarabağda vəziyyəti gərginləşdirməyə çalışan rusların bura gəlişi onsuz da bir mənalı qarşılanmamışdı. Son günlər onların özlərini torpaq sahibi kimi aparmaları, Qarabağdakı separatçı rejimin müdafiəsinə qalxmaları cəmiyyətimizdə haqlı narazılığa səbəb olur. Bir aydır Qarabağa gələn sülh məramlılar artıq hədlərini aşmağa başlayıb. Əslində onlar bizə gələcəkdə baş verə biləcək hadisələrin balaca bir hissəsini göstərməyə çalışırlar. Yəni, bu hələ icebergin görünən tərəfidir. Görünməyən tərəfini görməmək və onların niyyətlərini reallaşdırmasının qarşısını almaq üçün cəmiyyət olaraq birləşməli, bütün fikir ayrılıqlarını bir kənara qoyub, dəmir yumruğun gücünü bu dəfə soyuq müharibədə göstərməli. Necə ki, son xəritə qalmaqalında bu cəmiyyət bir dəfə vurdu və sülh məramlar geri oturduldu. Torpağın əsl sahibinin kim olduğunu onlara hər gün, hər saat, hər an xatırlatmalı, pusquda durmuş bədniyyətlərə şans verməməliyik. Xunta başçısı ilə bu qədər səmimi davranan, onu tutub Azərbaycana təhvil vermək əvəzinə başını tumarlayan sülh məramlı Rüstəmə də yerini göstərməli və nə üçün burada olduğunu xatırlatmalıyıq. Ümid edək ki, bu xəbərdarlığı görməyimiz elə də uzun çəkməyəcək. Çünki atalar demişkən, dəmiri isti-isti döyərlər. Nazirlər Kabineti standartlaşdırma üzrə dövlət fondunun təşkili, saxlanması, aktuallaşdırılması və mühafizəsi qaydasını təsdiq edib. Bu barədə Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərar Azərbaycan Respublikası Prezidentinin fərmanının icrasını təmin etmək məqsədi ilə hazırlanıb. Qaydada Milli Standartlaşdırma Qurumu tərəfindən idarə olunan dövlət fonduna daxil edilmiş dövlət standartlarının, texniki şərtlərin standartlaşdırma üzrə beynəlxalq standartların və onların tətbiqi qaydalarının prosedurları tənzimlənir. Dövlət fondu standartlaşdırma üzrə normativ sənədlərdən istifadə edən və bu sahədə normativ sənəd hazırlayan dövlət qurumlarının hüquqi və fiziki şəxslərin fəaliyyətinin səmərəliliyini yüksəldəcək. Amerika Birləşmiş Ştatlarının Türkiyəyə qarşı bir tərəfli sanksiyalar tətbiq etməsi qərarı ədalətsizdir. Baku və İsapaya istinadən xəbər verir ki, bu Türk Şurasının Twitter hesabındakı paylaşımında öz əksini tapıb. Türkiyənin yanındayıq, bu məsələni dialoq və diplomatiya yolu ilə obyektiv, real, ədalətli şəkildə həll etmək təklifini dəstəkləyirik, paylaşımda vurğulanıb.
Ankara'da Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Türkiyə Respublikasının Energetika və Təbii Sərvətlər Nazirliyi arasında Naxçıvan Muxtar Respublikasına təbii qazın tədarükünə dair anlaşma memorandumu imzalanıb. Energetika Nazirliyinə verilən məlumata görə, sənədə Azərbaycan tərəfindən Energetika Naziri Pərviz Şahbazov, Türkiyə tərəfindən isə Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz imzalayıb. Vətən müharibəsi şəhidlərinin xatirəsinin yad olunması ilə başlayan imzalama mərasimində çıxışı zamanı Energetika Naziri Pərviz Şahbazov Türkiyənin Dağlıq Qarabağ münaqişəsi ilə bağlı qəti mövqeyini haqq işimizə verdiyi tərəddüdsüz dəstəyi həmrəyliyimizin bariz nümunəsi kimi qiymətləndirib. Bildirib ki, torpaqlarımızın işğaldan azad edilməsi Azərbaycan-Türkiyə qardaşlığının sarsılmaz birliyinin qələbəsidir. Bu iki ölkənin liderlərinin bir-birinə güvəninin, qardaşlığının gələcəyə aydın baxışlarının zəfəridir. Hər iki ölkənin özü üçün bir dəyərə çevirdiyi ədalət və inkişafın qələbəsidir. Azərbaycan və Türkiyə regionunda yeni geosiyasi reallıqların və təhlükəsiz inkişaf mühitinin birgə müəllifləridir. Regionun resurslar, kommunikasiya və logistika potensialının birgə istifadəsinə imkan yaradacaq, yeni çox şaxəli əməkdaşlıq yalnız Azərbaycan və Türkiyə üçün deyil, bölgə üçün, dünya üçün də faydalı olacaqdır. Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz isə deyib ki, bizim gücümüz qardaşlığımızdır, qardaşlığımız isə əbədidir. Bu zəfərlə birlikdə döyüşlərin, işğalların olduğu bir coğrafiya əvəzinə layihələrin danışıldığı bir bölgə ortaya çıxıb. Türkiyənin Naxçıvan Təbii Qaz Boru xətti də bu qələbənin bir hürriyyət layihəsidir. Bu layihə Naxçıvan iqtisadiyyatını canlandıracaq. Anlaşma memorandumundan bəhs edərkən Energetika Naziri Pərviz Şahbazov Naxçıvanın təbii qazla təminatının strateji əhəmiyyətini daşıdığını vurğulayıb. Bugün imzalanan sənəd Naxçıvana Türkiyədən boru kəməri vasitəsilə qaz tədarükünə zəmin yaradır. Hər iki ölkənin şirkətlərinin SOKAR və BOTAŞ-ın təbii qazın tədarükü ilə bağlı texniki, ticari, inzibati, hüquqi və digər məsələlərdə əməkdaşlığına təminat verir. Türkiyədən Naxçıvana qaz tədarükü qaz tərcihatını şaxələndirəcək və enerji təminatının etibarlığını artıracaq. Naxçıvan həm İrandan, həm də Türkiyədən dəstək almaqla artan enerji tələbatı tam təmin edə biləcək. İmzalama mərasimindən sonra nazirlərimizin iştirakı ilə mətbuat konfransı keçirilib. Enerji layihələrinin xüsusilə neft-qaz kəmərlərinin təhlükəsizliyi, tap boru kəməri barədə jurnalistlərin sualları cavablandırılıb. Səfər çərçivəsində Azərbaycan və Türkiyə energetika nazirləri Pərviz Şahbazov və Fatih Dönməzin rəhbərlik etdiyi nümayəndə heyətləri arasında iki tərəfi görüş keçirilib. Görüşdə Naxçıvanın enerji təhlükəsizliyinin təmin edilməsi üçün çəkiləcək yeni kəmərin əhəmiyyəti barədə fikir mübadiləsi aparılıb. Enerji sahəsində gələcək əməkdaşlıq perspektivləri nəzərdən keçirilib. Pərviz Şahbazov Azərbaycanla Türkiyənin örnək enerji əməkdaşlığından, enerji layihələrinin hər kəs üçün faydalarından da bəhs edib. Bildirib ki, indiyə qədər Bakı-Tbilisi-Ceyhan boru xətti ilə Türkiyə və dünya bazarlarına təkcə Azərbaycanın təxminən 424 milyon ton nefti, qaz kəmərləri ilə isə Türkiyəyə 76 milyard kubmetrdən çox qaz nəql edilib. TANAP-la Türkiyəyə nəql edilən qazın həcmi 2018-ci ilin iyulundan indiyə kimi 8,2 milyard kubmetrdən artıq olub. Bu vaxta qədər Türkiyənin Azərbaycan iqtisadiyyatına 14 milyard ABŞ doları, Azərbaycanın isə Türkiyəyə 18 milyard ABŞ dollarından çox sərmayə qoyması da iki ölkə arasında yüksək əlaqələrin daha uğurlu bir nümunəsi kimi qiymətləndirilib. Qeyd edək ki, səfər zamanı Energetika Naziri Kalyon Günəş paneli zavoduna və Türkiyənin TİH şirkətinin dispetçer mərkəzinə də baş çəkib.